Herkese salam. Kanalıma xoş gəlmisiniz. Bugün sizə yumşaq və olduqca dadlı rəqəm tortu resepti paylaşıram. Bunun üçün bizə lazım olan ərzaqlar: 2 ədəd yumurta, 160 qram şəkər tozu, 80 qram bal əlavə edirəm. Ərzaqları vençiklə qarışdırıram. Peçin üzərinə qoyub, şəkər həll olana qədər vençiklə dayanmadan qarışdırıram. 100 qram kərə yağı əlavə edirəm. Yağ əriyənə qədər qarışdırıram. Bir çay qaşığı soda və 1 çimdik duz əlavə edirəm. Soda həll olana qədər qarışdırıram. Məhlulu peçdən götürüb 200 qram un əlavə edirəm. Un həll olana qədər qarışdırıram. Qatı məhlul alınır. Dəzgaha 200 qram un tökürəm. Ortasında çuxur açıram. Duru halda olan xəmiri unun üzərinə tökürəm. Xəmir yoğururam. Tərkibində bal olduğu üçün yumşaq, az ələ yapışan xəmir alınır. Xəmiri strecə büküb bir gün soyuducuda saxlayıram. Bu arada krem hazırlayıram. 300 qram qaymağı yaxşı qızdırıram. Peçdən götürüb 300 qram ağ şokolad əlavə edirəm. 5 dəqiqə sonra vençiklə şokoladlar tam həll olana qədər qarışdırıram. Üzərini hava keçməməsi şərti ilə streclə örtürəm. Bir gün soyuducuda saxlayıram. Soyuducudan çıxardığım xəmiri 3 hissəyə bölürəm. Yağlı kağız üzərinə un səpib xəmiri çox nazik olmamaq şərti ilə yayıram. Kəsərkən kağızın xəmirə yapışmaması üçün üzərini unlayıram. Mən 9 rəqəmi kəsirəm. Siz istədiyiniz formada kəsə bilərsiniz. Bıçağın ucu ilə qıraqlarını səliqələyirəm. Üzərinə dəliklər açıram. Öncədən isidilmiş 180 dərəcə sobada üzəri qızarana qədər bişirirəm. Bu isə xəmirin qırağından artıq qalan kündədir. Tortun üzəri üçün müxtəlif formada peçenyalar kəsirəm. Krem hazırlayıram. 500 qram mascarpone pendiri. Mikserlə çalıram. Soyuducudan çıxardığım qaymaqlı ağ şokoladı əlavə edirəm. Yenidən mikserlə krem halına gələnə qədər çalıram. Çox dadlı krem alınır.
Kremi krem sıxma torbasına doldururam. Tortun səliqəli olması üçün kremi eyni ölçüdə sıxıram. Üzərini zövqə görə bəzəyə bilərsiniz. Gördüyünüz kimi bişirdiyim peçenyalardan istifadə etdim. Üzərinə düzdüyüm bezələrin resepti kanalımda var. Buyurub baxa bilərsiniz. Hazır tortu bir gün soyuducuda saxladıqdan sonra nuş edə bilərsiniz. Çox dadlı və olduqca yumşaq rəqəm tortunu bu reseptlə hazırlasaz peşman olmarsınız. Özəl günlərinizdə süfrələrinizin bəzəyinə çevriləcək. Hazırlayan hər kəsə indidən nuş olsun deyirəm. Videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Video haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölürsəz çox sevinərəm. Gələcək videolarda və yeni reseptlərlə görüşənədək sağlıqla qalın.